Hörmətli izləyicilərimiz, pulu az olub 3 otaq axtaranlar üçün maraqlı proyektə, maraqlı qiymətə Kupçalıya çıxartmışıq. Deməli, gəlin proyektlə tanış edeyim sizi. Bu evimizin giriş qapısıdır. Üzbəzdə yerləşir mətbəx. Koridora mətbəx salınıb. Bəli, hörmətli izləyicilər. 42 min manata 2 otağın qiymətinə qardaş 2-dən 3-ə düzəlmə. 3 otaq düzəldib. Burada balaca bir yataq otağı. Qoşadaşdır, qazdır, sudur, işıqdır, çəkilib. Kanalizasiyadır. Mərkəzi kanalizasiya sistemi, dəyərli izləyicilərimiz. Deməli, baxın burada. Çorlu pol görürsünüz, dik atıb, dəmir profilindən işləyəcəklər. Bir dənə bu divar təkdaşdır. Bu hamamın bir dənə bu divarı təkdaşdır. Baxın, buradan göstərim. Sulaşma divar deyil. Burada qoşadaşdır, orada qoşadaşdır. Kombi xətti çəkilib, kanalizasiya, mərkəzi kanalizasiya sistemi. Zəncilər məni dəng edir. Deməli, burada da qonaq otağı yerləşir. 42 min manatlı sənət kupçadır. Ünvan Masazır qəsəbəsi lider marketin arxası. Kanalımıza abunə olun. Videolarımızı bəyənin. Sağ olun.